Gördük Məmməd bəy həmişə azadlıqda. Necə oldu birdən-birə? Yəni əvvəlcədən də apellyasiya məhkəməsinin vaxtı məlum deyildi. Hiss eləmişdim. Özüm bilirdim, apellyasiya təyin olmaq bir gün içində tam təyin olundu. 2 gündən sonra da bilirdim, hiss eləmişdim. Çünki hissiyat, birinci hissiyat baxımından deyim ki, əvvəldən elə yenə deyirəm, həmişə o şeylə başqalarını deyirəm. Tutulmağım da qabaq 2015-də bildim ki, az qalıb tutacaqlar. Rast qurtqa olan həmin bu 5 ikinci işi aşma, bıçaq çıxmaq məsələn hiss eləmişim, nəyəsə olur, məni vaxtım çatanda da azadlığa buraxmaq, nəyəsə eləyəcəklər. Onu da hiss eləmişdim, indi də hiss edirdim ki, nəyəsə var, tez bazar eləməklərindən görə yəqin ki, mən hətta bəraət gözləyirdim ki, bəlkə bəraət verirlər. Düzdür, olmayan şeydir, ancaq yenə də ümidim üzməmişdim ki, yəqin ki, bəraət verəcəklər. Öz dediniz kimi, yəni o hissiyyatlara qayıdacaq birazdan o məsələyə ilə qayıdaq. İkinci işlə bağlı, yəni 16 saylı cəza çəkmə müəssisəsində olan işlə bağlı. Bu necə baş verdi? İkinci işimdə nəsə yenə deyəm, özüm istəyirəm ki, buyurun, məndən soruşmuşlar ki, uşaqlar az qalb yeri yetməyənə, deyirəm, vallaha heç inanmağım gəlmir, səbəb hiss edirəm. Ancaq belə ki, günün gör çağı, onlarda bir axtarış, bir baxış, keçirilən vaxtlar olmadı vaxtda, bir vaxtda çağırdılar bizi baxış keçməyə. Keçəndə içəri hiss edirəm ki, artıq bu, yığıqlar, tuslaqlar buradan nahaq yığıqlar. Mən özümlə dilim, mən dedim onlara ki, bu məsələ mənim başımdasa, buraları buraxın, gedin. Yəni, gönlə, axtarış aparmaqda biləm ki, ancaq mənə yedim. Çağırdım ki, dəvət edəm ki, gəlin, başlayın. Mən çörək yeməyə gedirəm, görüm nə var, nə yox. Gəldi axtardılar. Biri axtaran adam istəyirəm ki, əllər əsir. O biraz çox, indiki yerdə, belə deyim ki, nisim namuslu adamdır. Gördüyü istəyir, tez əlini çəkdi, keçdi o birisi yer axtarında, onu dağdan çıxardı, çıxmadı. Hətta o birisi üstünə deyir ki, yaxşı axtar deyəndə qayıtdı ki, bir dəfə axtarmadı, qaldırıb döşəyi içindən çıxartdı. İstəyir, mənim üçün gözlənilməz olmadı, ona görə heç bir şübhədən zarafat deyirəm ki, balacasını tapamadı onu. Sağın çox geç olduğunu gün, çünki çıxab, sağ yavaş yavaş çıxardı, gün qutarmaq bilmir. Çünki o birisi hələ ilə başı, bizzat çıxır. Baxdım, gelib getdim, uşaqlar da sadəcə xəbər göndərdim mənə yaxın adamlara ki, dedim, Əfqancılar deyin, sonra yevlaq stonlarda, yevlaqlara bildirin. Bilə ki, oturduğum bir otaq var, o otaqda olan uşaqlara bildirin ki, belə-belə hadisə baş verdi. Allah şurada o uşaqlar... Həmin işlə bağlı məhkəmə prosesi də demək olar ki, qapalı keçdi. Yəni, buna münasibətsiz, yəni... Qapalı keçdi, yəni... Yəni, bu... Bir, o bəxtlər üstündən işlətdim. Yəni, bu çox belə həyatsızcasına bir şeydir, çox... Ya tutduqları da bir mənim şeyim, bu dəfə lap belə həyatsızcasına, heç bir şey olmadan. Məsələn, nə kökü vardı, amma mən bilirdim ki, bunlar, yenə deyirəm, mən elə gəlir ki, bunlar Gürcüstanda, Ermənistanda seçki vaxtı olduğu üçün fikirləşirdilər ki, bəlkə bunlara deyilmişdi ki, Ermənistanda Gürcüstan nəyəsə baş verəcək və onun dalğası Azərbaycan da vuracaq. Bunlar ondan qorxudur, fəal insanlar, tək mən deyiləm, 7-8 nəfər sualı almışam ki, məsəl üçün, kim silahla tutulur, Gəncə hadisələrindən yox, ondan qabaq Gəncəli adamlar hansı ki belə ya polislə davadan tutulur, ya silahla tutulur Gəncə, o adamlarda olmuşdu və hizab məhbuslarına da olmuşdu. Məsələ adamları bu vaxtı həmən eyni mənim başıma gəldi. Yəni, ilk dəfə də bu Əli İnsanova bu tətbiq olunmuşdu ondan. Bəli, Əli İnsanova bildi ki... Və sonuncu da Mehman Hüseynova tətbiq olundu. Əli İnsanova olan başqa şeyə görə idi, bizə olan başqa idi. Bəli, Mehman da eynən. Ki bilirdik ki, həm də onun qardaşına təsir var, qardaşı olan çox tənqidlərə yol verirdi. Tənqid edirdi, daha doğrusu, yol verdiyini tənqid edirdi. Ona görə də Mehmanı bəlkə də ona görə elədilər, həm də özünün çölə çıxmağını 2 il. Mən Mehmanı tutanda 2 il verdilər, mən məhdələ bilmanım, Mehmanı nə yaxşı 2 ilə verdilər, 2 ilə canını tutardı. Yəni fikirləşdilər ki, özümə də fikirləşdilər, hamı mənə deyir, sən yaxşı tutarmısan 3 il üçün. Mən də fikirləşdim, elə deyirəm. İndi yaxın da fikirləşdim ki, yəqin peşman, bax peşman dər, qoyla. Baha böyük yenə eləyə bilər, dəstəsə edilər, 5 il artırardılar, dəstəsə edilər, 3 il artırardılar, amma belə, səhə ikilə, amma belə elədilər, fikirləşdim, nəsə bu 3 ay, oktyabr, noyabr, dekabr, çöldə, bıraxmaq istəmirlər, çöldə, nəsə, bunlar özü nəsə gözləyirmiyor, nəsə bir şey gözləyir, ona görə də 3 ay bizi təzid elədilər, ya da olsun 4 ay, 16 gün. Əvvəlcədə, yəni 3 il bundan qabaq hadisə haqqında da dediniz ki, yəni hiss eləmişdiniz. Qısaca o barədə də, yəni o təhlükələr nədən idi? Yəni açıq danışmamışsınız, ancaq məhkəmələrdə bu barədə danışmışsınız? Bildiyim ki, mitinglərin təşkilatçısı kimi, elə bu Razumdayev hadisələrində də bilirlər, onların çox demək olar ki, planlarını pozduğum. Ondan başqa da fəaliyyətim yəqin ki, az deyildi. Mən, hətta mən
hökumətə yaxın olan dairədə mənə söhüş yazmışdılar, adına yazmışdı, gizlətməmişdi. Və onda mən sevinirdim o mənə söhüşünə. Yox, istəyirəm ki, onun damarına toxunmuşam, onları incidə bilmişəm ki, onlara dediyim sözlər yerilib ki, ünvana çatıb ki, onlar mənə o şey yazdırdı, adını da gizlətməmişdi. Ona görə də bilirdim, hiss edirdim ki, tutacaq. Hətta onların özündən də xəbər çatmışdı ki, onların işləyən adamlar var, deyirlər, səni tutacaqlar. Yəni, o işlə bağlı, yəni birinci gün səni buraxdılar da, yəni həbs eləmədi. Birinci gün bu izahat alırlar, buraxdılar, bədə səhər gələrsən. Mən bilirdim ki, onlar mənə buraxarlar, sonra yalandan deyirlər, çağırıq gəlmir. Haqqımda həbs qəti imkan tədbiri görə gələr. Mən onlara qalmaq tez getmə, olan o da planı pozuldu. Çünki onlar məni özü buraxmışlar ki, sonra başqa tutsunlar ki, sonra. Çünki mənə o işlə məni sanksiya düşmürdü ki, məni içəridə sanksiya verir, məni istintaq müddətində məni həbs eləsin. Onların fikri olur ki, məni buraxsınlar, sıxım gedeyim. Bir iki dən səhər desinlər ki, biz çağırdıq, gəlmədi. Ona görə də onlar məni o şey, fürsəti yaradır. Mən özüm tezdən, səhər üçün tezdən getdim ki, o fürsəti onlara yaratmayayım ki, deməsinlər, qaçdı. Getdim və orada da gözlətdilər məni qapının ağzında. Biz saat 10-dan getdim, axşam saat 6-ya kimi, bəlkə də çıxıb gedəm, bezəm çıxam gedəm. Axşam 6-ya kimi gözlədi, onlar əgər öz fikirləri heç olmasaydı ki, məni başqa adına həbs eləsinlər. Çünki 221-in birinci maddəsinə görə mən həbs qəti imkan tədbiri seçə bilməzlər. Qanun özü yol vermiş ki, müddəti 2 ildən az olan həbs gözlənən 2 ildən az olan kişilərə düşmür, sanksiya düşmürdü. Amma səni o maddə ilə, yəni 221 ilə həbs qəti imkan tədbiri seçə bilməzlər. Həbs qəti imkan tədbiri öz yazıları deyirəm, yəni ki, qanun axmaqla qanun, hətta ona da əməllənmirlər. Ona da əməllənmədilər. Bir gün verə bilmədilər mənə, icazə vermədilər. Eşitdim, sonradan eşitdim ki, Ali Məhkəmə sədri deyiləmi bir o ki, o icazə verməyib. Bu adam var, hansı ki, mənim tutulmağımı sifariş verən adamdır, axtardılar, tapamadılar. Gecə yarısına saat 10-15 dəqiqə qalmışa qədər gözlədilər ki, o icazə versin ki, mən həbs eləsəm. Mən 16 saatda, hətta 48 saat müddətində həbs eləmiş, saxlamışlar. Şübhəli şəxs qismində. Amma belə saxladılar 16 saat artıq, 48 saatdan 16 saat, 64 saat saxladılar məni. Halbuki qanuna zidd idi. Səhər üçün çıxartdılar təzələ məhkəməyə, adam icazından sonra baxmayaq, qanun yol vermir, məni 2 ay həbs qatı imkan tədbiri seçdilər. Belə qanunsuzluğu hələ heç kim görməmişdir, şey yox idi, mümkünlüyü idi. Bunu elədilər. Məhkəmələr, bir qədər də məhkəmələr haqqında istər, birinci instansiya məhkəməsi haqqında, Nərmanov, bir də apellyasiya məhkəməsi. Məsələn, məhkəmənin ola bilsin ki, özü yaxşı adamdır, amma sırf sifariş yerinə yetirirlər, başqa bir şey yoxdur. Onlara desəklər, Məmmədə 3 il ver, onun ixtiyarı çatmır ki, mənə 3 il 1 ay versin, yaxud da 2 il 9 ay versin, 2 il 10 ay versin, ixtiyarı çatmır. Yəni, onlar ancaq sırf sifariş yerinə yetirir, nə artıq, nə əskik, bir damcı hərəkət eləmirlər. Məmməd çıxsın, qəfəsdən otursun vəkilin yanında, o icazə eləmir. Onu razını alır, sonra deyirlər, hə, otursun onu. Birinci, yəni, hakim, Bolimin demokratikdən yol verdi, uşaq cəmatı içəri buraxırdı, mənim vəkilin yanında oturmağımı təmin eləmişdi. Bu ikinci hakimdə heç o da yox idi. Hətta bəlkə də onlar deyilənən biraz artıq idi ki, cəmatı içəri buraxmırdı. Sifarişdi. Mən dedim, heç birindən. Çünki onların, mən kimdir, mənə həbsi prezident aparatından sifariş gəlməsi, onlar ki, mən bilirdim ki, haradan sifariş gəlir. Deyim, siz şöbəsində alın, deyim, haradan sifariş gəlirsə. Onlar biraz prezident aparatı işlətmirdim. Mərkəz komitə dedim, çünki eyni şeydir, adı dəyişib, özü həmin kadrlar, həmin, necə deyərlər, həmin idarə etmədi. Bir də cəza çəkmə müəssisəsində olduğu müddətdə, yəni bu ikinci cinayət işindən əvvəlki münasibət, yəni üçdə birlə, yəni vaxtından əvvəlinə müraciət eləmişdir, onlara münasibət necə oldu, yəni cəza çəkmə müəssisəsinin rəyi. Bilirdim ki, baxmayacaq, hətta bir dəfə onlar rəy yazanda bilmirlər nə yazsınlar. Yox da axı, nə yazsınlar? Mən orada davranışım çox yaxşıdır, mənə hamı hörmət edir, sustaqdır o da. Nə yazsınlar? Yazırlar, qaçmağa meyillidir. Hakim gülür. Deyir, ha, qaçmağa meyillisən sən, deyirəm ki, nə bilim, valla, yer axtarıram, qaçam. Soruşur, o yazan adam özü deyir ki, elə yazmışıq. Hətta onu soruşur ki, elə yazmışıq. Hakim deyir, burada sizin yazdığınızdır. Bilmirlər nə yazsın. Biri devam durur, danışır ki, bu hökumət tənqid edir. Bəs şeydir, dövlətçilərlə müxalifət təbliğ edir. O deyir ki, o işə görə bizdə adamı şey eləmirlər, həbs eləmirlər. Başqa sözüm var, deyir, hə, nədir? Deyir ki, mən müxalifət təbliğ edir, onu dedim da, üçün nəsə bir şey var, hökumət tənqid edir. Üçüncü dəfə eyni şey təşkilərində, hakim deyir, otur aşağı. Hakim də buna şey olur ki, otur aşağı, mən üç dəfə, başqa şey yox, nə danışsın? Danışmağa bir söz yoxdur, kimsə gətsin, desin ki, bunu tutaq olan bunlar hazırdır.
Gətirsin elə bir adamı. Hətta bu işində də tutaqlar gətirməsinə 3 nəfər tutaq qoymuşlar şahid kimi. Adını yazmışlar ona. Amma nə qədər tələbəli gətirənmədilər. Gətirmədilər. Bir dənəsi vardı, komendatura çıxmışdı. O komendatura çıxmaq belə bir şeydir ki, sırt pul verir, çıxır komendatura da işin aparır. O çıxar. Onun da bilən narışından sonra kimi qaytarırlar təzədən cəza çəkmə müəssisəsinə. O uşağı ona görə gətirdilər ki, ora. Onun qorxusun ki, desin, mən də baxdım, dedim ki, bu uşağın, mən sual edən bilirəm. Niyə? Ona görə ki, bunun mənim əleyhimə danışmayacaq. Xeyrimə də danışsa, bunu qaytaracaqlar cəza çəkmə müəssisəsinə. Ona görə istəmirəm. Bu uşağı çox sual verir. Vəkillərə deyim ki, uşağı çox sıxmayın, qoy çıxsın, gitsin. Bu uşağın əleyhinə danışıb özünü pis eləmək istəmir, yaxşılığına da danışa bilmir. Yəni belə idi, vəziyyət bu yerdə idi. Şahid bir özlərinin işçiləri gəldi, 5 nəfər. Onlar da deyim ki, sizə məcburuq. Eğer doğrudan da mənim başımın altından pısaqsız idi, o işçilər mənim üzümə durmur. Onu gizlədirdilər ki, heç yola belə gitsin. Bir də adətən əfnlə bağlı müraciətlər olunurdu, yəni belə bir sözlər gəlir. Sizə şəxsən müraciət olunmuşdu ki, əvvəlcədən əf yazıyor, nəsə? O risk eləmirlər, əf yazılmaq deyilir. Mən təşkil eləmirəm. Çünki bir ərədən demişdim sözmüş ki, bir yəni, də bəlkə də artırdı plan başqan olmuşdu, o nöqtə qoymuşdum ki, yəni bu nəyə ki mən əf yazmaq, hətta onu mən təklifi mən özümə təqqi sayıram. Ona görə də olmamışdı. Bəlkə də artıq sualdır, yəni bunu adətən verirlər, planlarız, yəni siyasi fəaliyyətlə bağlı. Çox vaxt da artıq, davam edir. Davam edir. Yəni, nə qədər ki, bunlar çox haqsız verirlər, o qədər də mübarizə daha da sərtləşir. Yəni, o deyir, onlar pis işlərlə qalmadır, biz nə yaxşı işlərimizlə qalmadır, bizim mübarizəmiz davam edir. İnşallah ki, daha ciddi. Sağ olun.